Nadir istedadların talihi heç də həmişə xoşbəxt sonluqla bitmir. Bu bir faktor. Və çox qəribədir ki, biz çox vaxt belə istedadların qədrini, qiymətini yalnız dünyasını dəyişəndən sonra bilirik və belə adamları xatırlayırıq. Belə sənətkarlardan biri də gözəl bəstəkar və şair Bəhram Nazım. Belə xeyirxah işin nəticəsi kimi sizi çoxumuzun tanımadığı, tanıyanların isə unutduğu istedadlı bəstəkar ifaçı Bəhram Nəsibovun evinə, onun görüşünə dəvət edirik. Ona görə də onun bir qədər həyəcanlı, bir qədər sakit, bir qədər də narahat duyğularına sumağımızla cavab verdik. İndi çoxumuzun yollara hər zaman Qarabağ deyildi bu mahnının sözlərində. Çoxumuz bu mahnıları müəllifin nəməlum xalq mahnısı kimi tanıdı. Cavab olaraq sizi efirdə salamlayaq. Dinləyiciniz, tamaşaçınız olaq. Axı Azərbaycan televiziyası bu istək üstündə köklənib. Bax onda, beləcə bir-birinə sıxıb saxladığınız əlləriniz, tamaşaçılarınız, dinləyiciləriniz tərəfindən sıxılacaq. Əl, əllə görüşəndə sevinər. Qoy tale sizi bu sevinç hissindən məhrum etməsin. Gözünüzə sağlıq. Bax, neçə illərdir mahnılar yazmışsınız, gözəl də mahnılar yazmışsınız. Onların içərisində hansı daha çox ürəyinizə yatır ki, biz onu sizin verişinizdə istifadə edək, göstərək, səsləndirək? Sən də həm, mən də həm. Kim oxuyub o mahnını ilk dəfə? İlk dəfə? Həqiqətən də sinəsi el xəzinəsindən bəhrələnən melodiyalarla, sözlərlə dolu idi. Söhbətlərdə hamı heyranlıqla qulaq asardı. 70-ci ildə Ramiz Mustafa bəstəkar, xalq artisti, məşhur bəstəkar Ramiz Mustafa ilə görüşdük, tanış oldu. O biləndə ki, bu mahnılar mənimdir, dedi ki, bunları nota salaq. Çünki mən özüm ki, nota sala bilmirdim. Bəstəkarlıq qutarmamışdım.
benim için onları elədi. Nota saldı ve ben müəlliflərin hüququnu mühafizə edən idarədə şota düşdüm. Ondan sonra yeniden birinə qədər nəğmələr işlədim. Öz sözümə, başqa şairlərin sözünə, yoldaşların sözünə işlədim. Artıq onda şairlər də məndən işləməyə razı idilər. Və mülanilər də məndən nəğmə gözləyirdilər. Və bu məni ruhlandırırdı ki, təzə nəğmələr yazdım. Yazdım və bu gün də bunu davam elətdirirəm. İndi müharibə gedir ölkədə. Mən əskərlərimizin vəsf eləyən nəğmələr yazmışam bir neçə. Əskər nəğməsi, hücum marşı, ana sözü və s. Onlardan lentə yazılan da var, bundan sonra yazılası olanlar da var. Ən böyük arzum da odur ki, müharibə qutarsın. Qələbə marşı yazım. Müəssirləri onu çağlayan bulağa bənzədərdilər. Həqiqətən də, sinəsi el xəzinəsindən bəhrələnən melodiyalarla, sözlərlə doluydu. Söhbətlərini hamı heyranlıqla qulağa sardı.